Sabirabad deyəndə qarpız, qarpız deyəndə də ağımıza ilk gələn Sabirabad olur. Bundan sonra isə deyəsən bu ifadələr yalnız keçmiş zamanlar üçün deməli olacaq. Çünki artıq rayonun əksər ərazilərində əkinçilər bu il çiyələk əkininə üstünlük veriblər. Səbəb də ötən il əkdikləri çiyələkdən xeyli gəlir götürmələrdir. Onların sözlərinə görə son illər xaricdən qarpız gətirildiyinə görə əkdikləri qarpız məhsulu sahələrdə tökülüb qalırdı. Alan olmurdu. Amma digər bir fermer isə artıq Sabirabad torpağının qarpız üçün yararlı olmadığını görə çiyələk əkininə başladığını deyir. Artıq bir neçə ildir ki, çiyələk əkən fermerin əkdiyi toxum yalnız Natasha sortudur. Fermerlər çiyələyin digər sortlarını da xaricdən almaq niyyətindədirlər. Fermerin sözlərinə görə çiyələk qulluq tələb edən əkin növü olsa da, gəlirli sahə olduğundan ona maraq artıb. Nərmin Rzayeva, Aydın Yavərzadə, Mirələkbər Hüseynov, Sabirabad.